Uşağınızda yaddaş zəifliyi var, qavramasında çətinlik çəkir. Qeyd eləyək ki, beyni qidalandıran ən vacib vasitə omega 3-dür. Omega 3 beynimizin inkişaf eləməsi üçün ən azı 25% dəstək göstərən bir vasitədir. A vitamini həm görmə zəifliyini aradan qaldırır, immun sistemini gücləndirməyə faydalıdır. E vitamini həm beynimizin hipofizin inkişaf etməyində faydalıdır, dəridə yağ balansını normallaşdırır. Bilirsiniz ki, omega 3, balıq yağı, D vitamini insan orqanizmi üçün ən vacib elementlərdəndir. Və sizə təklif elədiyimiz TS 100% təbii, GMP, ISO sertifikatı olan balıq yağı yaddaşı möhkəmləndirir, beyni qidalandırır, həm uşaqlarda, həm böyüklərdə yaddaş möhkəmləndirir, görmə zəifliyini aradan qaldırır. Uşaqlarda ağıl kəmliyi varsa, qavramasında çətinlik yaşayırsa effektlidir. Gördüyünüz bu məhsul Lestinin beyin kalsiumu. Lestin taurin maddəsi var ki, tərkibində beynin hipofizin işinə faydalıdır, yaddaşı möhkəmləndirir, baş ağrılardan qaldırır, yuxu rejimini tənzimləməyə köməklik göstərir. İnsan orqanizminə heç bir zərəri yoxdur. Apteklərdə satılan vasitələrdən deyil, tam təbiidir. Sifariş üçün zəng edin, bütün rayonlara çatdırılma var.